son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ağdamın işğaldan azad olunması ilə əlaqədar xalqa müraciəti Türkiyə kütləvi informasiya vasitələri tərəfindən qardaş ölkə ictimaiyyətində canlı yayımla təqdim edilib. Axaras xəbər verir ki, bircə bəyanata əsasən təcavüzkar Ermənistanın silahlı dəstələrinin geri çəkilməsi nəticəsində Ağdam rayonunun düşməndən azad edilməsi münasibətilə dövlətimizin başçısının noyabrın 20-sində Azərbaycan xalqına müraciəti Türkiyə ictimaiyyətinin həsrətlə gözlədiyi xəbərlərdən idi. Prezident İlham Əliyevin müraciətindəki əsas fikirlər və çağırışlar Türkiyə mediasının manşet xəbərinə çevrilib. Ümumiyyətlə, Azərbaycan Silahlı Qüvvələrinin işğaldan azad edilmiş Ağdam rayonunun ərazisinə daxil olmasına dair proseslər 2 gündür ki, Türkiyə Kiyevlərinin əsas xəbəri kimi qalmaqdadır. Birinci vitse-prezident Mehriban Əliyeva Ağdam rayonunun işğaldan azad olunması ilə bağlı Instagram hesabında paylaşım edib. Yeni Sabahın məlumatına görə paylaşımda deyilir: Əziz həmvətənlər, sizi Ağdam rayonunun işğaldan azad edilməsi münasibətilə səmimi qəlbdən təbrik edirəm və hər birinizə ən xoş arzularımı çatdırıram. Qoy Azərbaycanda daim sülh, sabitlik, əmin-amanlıq və təhlükəsizlik hökm sürsün. Qoy ölkəmizdə hər bir ev nur, xeyirxahlıq və səadətlə dolsun. Uca Tanrı xalqımızı, vətənimizi və prezidenti bizi qorusun. Qarabağ Azərbaycandır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Müdafiə Naziri Sergey Shoigu Ermənistana səfər edəcək. Axaraz Erməni mediasının istandan xəbər verir ki, səfər 21 noyabr tarixində baş tutacaq. Səfərin gündəliyi hələ ki açıqlanmayıb, lakin onların baş naziri Nikol Paşinyanla görüşü planlaşdırdığı məlumdur. Nümayəndə heyətinin tərkibində baş nazirin müavini Aleksey Overçuk və Rusiya Federasiyasının İqtisadiyyat Naziri Alexander Novak da daxildir. Heyət Ermənistanda bir neçə saat qalacaq. Yerevanda baş nazir Nikol Paşinyanın istefası tələbi ilə aksiyalar davam edir. Milli Astrində istinadən bildirir ki, etirazçılar ki mərkəzi prospekti bağlayıb. Yolların açılması üçün polislə etirazçılar arasında toqquşmalar yaşanıb. Onlarla aksiya iştirakçısı saxlanıb. Qeyd edək ki, Yerevanda etiraz aksiyaları noyabrın 10-undan etibarən davam edir. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiə Qoşunlarının komandanı İlham Abdullayev 20 noyabr 2020-ci il tarixində Şuşa şəhərində Rusiya Federasiyasının Fövqəladə Hallar Nazirliyi Beynəlxalq Fəaliyyət Departamentinin rəisi Vladimir Salavovla görüşüb. Fövqəladə Hallar Nazirliyindən publikaza verilən məlumata görə, görüşdə Azərbaycan Dağlıq Qarabağ bölgəsində humanitar məsələlər, o cümlədən elektrik enerjisi, qaz təchizatı və rabitə xətlərinin bərpası məsələləri müzakirə edilib. Tərəflərə əməkdaşlığın davam etdirilməsi məqsədi ilə mütəmadi əlaqə saxlanılması barədə razılığa gəliblər. Erməni işğalı altında olan Ağdam rayonunun azad edilməsi sevincini yaşayan vətəndaşlarımız hazırda Bakının bir neçə ərazisində avtoyürüş keçirir. Milli Astrində istinadən bildirir ki, günorta saatlarından etibarən əllərində Azərbaycan, Türkiyə və Rusiya bayraqları olan sakinlər Nərimanov rayonunun ərazisində yerləşən Heydər Əliyev mərkəzinin ətrafından başlayaraq yüzü şəhər istiqamətinə yürüş ediblər. Vətəndaşlar Qarabağ bizimdir, Ağdam azaddır şüarları səsləndirirlər. Başqa bir avtoyürüş isə Bakının Yasaman rayonundan Hüseyn Cavid bağı istiqamətində keçirilir. Azərbaycan, Türkiyə və Rusiya bayraqları ilə bəzənmiş avtomobillər şəhərin bir sıra küçə və prospektlərində keçərək Türkiyə və Rusiya səfirliyinə doğru hərəkət edirlər. Dağlıq Qarabağda keçmiş Dağlıq Qarabağ nəzərdə tutulur. Silahlar sustu, indi biz bölgədə olan tarixi mədəni və irsi sərvətlərin qorunması və bərpa edilməsi üçün Azərbaycan, Ermənistan və Minsk qrupundakı həmkarlarımızla bərabər çalışırıq. Axaras xəbər verir ki, bu sözləri Fransa Prezidenti Emmanuel Macron öz Twitter hesabında yazıb. Fransız lider Qarabağ bölgəsində UNESCO-nun göstərəcəyi fəaliyyətə dəstək verə biləcəklərini deyib. Fransa Dağlıq Qarabağ və ətraf ərazilərdə mədəni və dini mirası qorumaq üçün UNESCO çərçivəsində öz dəstəyini və təcrübələrini bölüşməyə hazırdır.
Ermənistanın baş naziri Nikol Paşinyanın heykəlinin başı qoparılıb. Redaktoras xəbər verir ki, foto sosial şəbəkələrdə yayılıb. Məlumata görə 2018-ci ildə Gümrü-Vanadzor yolunda qoyulmuş Nikol Paşinyanın heykəli dağıdılıb. Ermənilər bu yolla Nikol Paşinyana etirazlarını bildiriblər. Ermənistanın Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Şuşan Setapyan vəzifəsindən istefa verib. Redaktoras xəbər verir ki, bu barədə məlumatı araşdırmaçı jurnalist Elçin Alioğlu deyib. Qeyd edək ki, bugün Sputnik Armani Şuşan Setapyanın istefa verəcəyi ilə bağlı məlumat yaymışdı. Son günlər sosial şəbəkələrdə bir sıra banklar ictimaiyyət tərəfindən qınaq obyektinə çevrilib. Buna səbəb isə hazırda cəbhə bölgəsində xidmət edən, döyüşlərdə yaralanan hərbçilərin borclarının silinməsinə görə edilən tələblərdir. Bəzi banklar bu borcları silmir, sadəcə faizi dondurur. Bəs bankların hər hansı kreditin yaxud faizin silməsi ilə bağlı öhdəliyi varmı? Bankçılıq üzrə ekspert Əkrəm Həsənov redaktorazı açıqlamasında bildirib ki, şəxs sərbi xidmətdədirsə, bu dövr ərzində onun bütün borclarının ödənilməsi dondurulur. Həmçin bu müddət ərzində mövcud borcun üzərinə əlavə faiz yaxud da cərimə də gələ bilməz. Bu da ona görədir ki, mülki məcəllədə qarşısı alınmaz adlanan bir anlayış var ki, şəxs özündən asılı olmayan səbəbdən hər hansı öhdəliyi yerinə yetirə bilmir. Səfərbərliyə çağırılan şəxslərin ailə üzvləri borcun olduğu banka həmin şəxs barədə məlumat verməlidir. Bank belə bir məlumatı əldə etdikdən sonra həmin şəxsi məhkəməyə verə bilməz. Əgər bank kredit götürən şəxsin hərbi səfərbərlikdə xidmət etdiyini bildiyi halda müəyyən miqdarda borca görə ona məhkəməyə verirsə, qanuni deyil. Eyni zamanda məhkəmə də bu işə baxmamalıdır. Müharibə bitdikdən sonra isə borclu həmin məbləği qaldığı yerdən əvvəldən qeyd olunan qanunla ödəməyə davam edəcək. Yəni, hər hansı şəxs xidmətdə olduğu zaman banka olan borcunun məbləği arta bilməz. Biz banklara deyə bilmərik ki, bütün qazilərin borclarını sil. Bu ilk olaraq qanuna ziddir. Çünki bankların verdiyi kreditlər əsasən öz pulları deyil, əmanətçilərdən gələn pullardır. Təbii ki, elə banklar var ki, gəliri və vəziyyəti yaxşıdır. Bu səbəbdən istədiyi kreditlər bağışlaya bilər. Təbii ki, bu da könüllü şəkildə olan yanaşmadır. Lakin elələri də var ki, onlar bunu edə bilməz. "30 ilə yaxın idi, həsrət idi çağlama." Bunu Millaza açıqlamasında xalq artisti xanəndə Arif Babayev deyib. Ağdam Muğam Məktəbinin yetirməsi olan 82 yaşlı xalq artisti bildirib ki, sevincimin həddi hüdudu yoxdur. Ağdamın işğaldan azad olunması bu tarixdir. Bütün Qarabağlar hamısı indi sevinc içindədir. Çox böyük iş görüldü. Allah bu ordumuza qüvvət yaralılara şəfa versin. Prezidentimizin də canı sağ olsun ki, hərbi paltarı geyinib durub cəmaatın arasında. Böyük iş gördülər, mənim sevincimin həddi hüdudu yoxdur. Böyük bir arzum var idi ki, görəsən Ağdamı görəcəyim, Allaha şükür ki, bu arzuma da çatdım. Xatırladaq ki, sentyabrın sonlarında 2-ci Qarabağ savaşının başlandığı tarix ərəbəsində xalq artisti Arif Babayev insulut keçirib.